Rəhmətli bütün günü yemədən, içmədən internetin qarşısında otururdu. Gün ərzində demək olar ki, bir dəfə yemək yeyirdi. İnternetin qarşısında oturmaqdan iştahsızlıq yaranmışdı və uşaq gündən-günə arıqlamağa başladı. Türkiyəyə apardı. Dedilər ki, internetin qarşısında çox oturduğundan elektromaqnit dalğaları sümük iliği xəstəliyinə səbəb olub. Bu bir mərhum uşağın yaxınlarının verdiyi məlumatdır. Doğrudanmı internet, Wi-Fi, hətta işlətdiyimiz smartfonlar bu qədər təhlükəlidir? Gəlin bu sualı aydınlaşdırmağa çalışaq. Bu sualı cavablandırmazdan əvvəl videonu bəyənməyiniz və kanala abunə olub bildirişləri aktiv etməyinizi sizdən xahiş olunur. Beləcə paylaşacağım bütün maraqlı və maarifləndirici videolardan dərhal xəbərdar olacaqsınız. Wi-Fi ikinci dünya müharibəsi zamanı düşmənin uçan obyektlərini təyin etmək üçün quraşdırılan və güclü şüalanma verən radar operatorları ilə müqayisə edilir və insan orqanizminə vurduğu ziyanə görə eyniləşdirilir. Ümumiyyətlə mikrodalğa radiasiyadan 3 dəfə ikinci dünya müharibəsi zamanı istifadə edilib. İndi isə bu kimi radiasiyanı yayan cihazlar demək olar ki, hamımızın evindədir. İnternet olan hər evdə kabelsiz bağlantı, yəni Wi-Fi standartını alır. Wi-Fi çağırılanda çoxlarımız bunu sevinclə qarşılasar da, alimlərin araşdırmaları göstərdi ki, simsiz rabitə vasitəsinin üstün tərəfləri qədər zərəri də varmış. Buna görə də bir sıra Avropa ölkələrində ictimai təşkilatlar hökumətdən tələb edirlər ki, ən çox uşaqları təsir edən Wi-Fi-in bağçalarda və orta məktəblərdə istifadəsini məhdudlaşdırsın. Alimlərin hesablamalarına görə 3 yaşından 16 yaşına qədər uşaqlar əvvəlcə uşaq bağçasında Daha sonra isə məktəbdə 10 min saat simsiz rabitə vasitələrinin şüalarına məruz qalırlar. Uşaqların beyinləri kiçik olduğu və onların beyinlərində su az olduğu üçün mikrodalğalar onları sürətli və tez təsir edir. Uşaqlar radiasiyanı daha çox qəbul etmək xüsusiyyətinə malik olduğu üçün bu şüaların beyin şişi yaratma riski daha böyükdür. Məsələn, mobil telefonun uşaq olan otaqda 2 dəqiqə zəng çalması uşaq beyininin funksiyasını 1 saatlıq dəyişir. Alimlərin araşdırmalarına görə, 5 yaşlı uşağın bədəninə ətrafdakı elektromaqnit dalğaları böyüklərdən 60% çox təsir edir. Hətta şüalanma səbəbiylə uşaqların sümük ili xəstəliyinə tutulması da böyüklərdən 10 dəfə çoxdur. Mobil rabitə vasitələrində istifadə olunan radiotezliklər insan bədəni üçün xərçəng xəstəliyini əmələ gətirən potensial vasitədir. Wi-Fi insan sağlamlığı üçün potensial təhlükədir. Buna görə də gecələr yatanda yaxud gündüzlər istifadə edilməyəndə modemi söndürmək məsləhətdir. Çünki istifadə edilməsə belə açıq qalan modem evdə elektromaqnit dalğalarının yaranmasına səbəb olur. Alimlərin apardığı araşdırmalara görə Wi-Fi yuxu problemi, ürək döyünməsi, miqren ümumi zəiflik yaradır. Hətta bu xəstəliklərin hamısının bir arada olmasına da səbəb olur. Elektromaqnit dalğaları insan toxumalarına zərər verir. Hüceyrələrdə DNT pozğunluğuna da yol aça bilər. Elektromaqnit şüaları şişlərin yaranmasına, yaddaş pozulğunluğuna və beyni zədə vuracaq digər nəticələrə də gətirib çıxarır. Bu şüallar insanın təbi enerji sahəsinə ziyan vurur, stressə səbəb olur, ürəkbulanması, baş ağrısı, yorğunluq yaradır. Xüsusilə hamilə qadınların Wi-Fi olan yerdən uzaq durması məsləhətdir. Bəs belə olan halda nə etməliyik? Mütəxəssislər Wi-Fi-dan az zərər çəkmək üçün bunları məsləhət görür. Wi-Fi cihazını insanın daha çox vaxt keçirdiyi yerlərdən Anası 1 metr uzağa qoymalı. Böyük həcmdə faylları və videoları yalnız internetin sürəti yaxşı olduğu zaman yükləyin. Əks halda, işlətmək üçün əlavə güc sərf edən aparat daha çox şüa buraxır. Modemdən istifadə etmədikdə söndürün, əks halda o yenə də şüa yayacaq. Yatdığınız otağa da modem qoymayın. Onu da qeyd etdim ki, Ümumdünya Səhiyyə Təşkilatı yayın gücü aşağı olan Wi-Fi-in insan orqanizmi üçün riskli olmadığını deyir. Bu sadəcə bir deyimdir. Nə qədər doğru olduğun isə zaman göstərir. Beləcə daha bir maarifləndirici videonun sonuna gəldik. Bu tip videolar üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Bir çox insanın bu məlumatlardan faydalanması üçün videonu paylaşa bilərsiniz. Sizinlə mənim idi, Nura Nəsət. Yenidən görüşmək ümidi ilə sağlamlıqla qalın, sağlam qalın.